Değerli izleyicilerimiz, size mühteşem, kübarlara layık Kings Hall'u size təqdim edirik. Tam yenilənmiş, klasik üslubda dizayn olunmuş dəniz mənzərəli 200 nəfərdən 700 nəfərə qədər qonaq qəbul edirik. Movida zalda xına mərasimi, nişan, ad günü və özəl günlərinizi qeyd edə bilərsiniz. Sürpriz, toy edən cütlüklərimizə Spring Otelin Kral dairəsində bir günlük istirahət. Ən əsası, münasib qiymət, mükəmməl xidmət. Buyurun, yolunuzu gözləyirik. Telefon 050 236 1441.